Qanın pH-ni normada saxlamaq bizim nəyimizə gərəkdir? Mən bir qədər də istəyirəm açıqlama verim, çünki əvvəlki çıxışlarımda çoxlu suallar yarandı və mənim izləyicilərim bilmədilər ki, qanın pH-i normada olmazsa hər hansı bir xəstəliyin müalicəsindən söz gedə bilməz. Beləliklə, pH nədir axı? O bizim nəyimizə lazımdır? Ümumiyyətlə, orqanizm zəif qələvi mühitinə malikdir, bunu biləsiz. Turşu qələvi balansı isə, yəni həmin bu pH, daima çox dar bir diapazonda saxlanılır. 7,26-7,45 arası. Qanda pH-in, yəni turşu qələvi balansının ən kiçik dəyişikliyi bədəndə çox ağır patologiyalara gətirib çıxara bilər. pH turşu tərəfə çoxalanda buna asidoz, qələvi tərəfə çoxalanda isə buna alkaloz deyilir. Turşuluğun 7,8-dən yuxarı və ya 6,8-dən aşağı olması insanın həyatı bahasına başa gələn dəyişikliklərə səbəb ola bilər. Elə buna görə də ağıllı orqanizm bizdən asılı olmayaraq özü daima bu balansı qorumağa çalışır. Xəstəliklərin əksəriyyəti isə bədənin turşulaşması, yəni qanın turşulaşması nəticəsində başlayır. Bəs qan nə üçün turşulaşır? Buna səbəb qeyri-düzgün qidalanmağımızdır. Bu bir mənalı belədir. Biz yeməkdə kalorini hesab edirik, amma hər bir qidanın turşuluq yükünün olduğunu nəzərə almırıq. Qidada kükürt turşusu yaradan amin turşularının yaxud da orqanik turşuların, yəni yağların, karbohidratların çox olması bədənin turşulaşmasına gətirib çıxaracaq. Əgər yeməyimizdə orqanik duzlar çoxluq təşkil edirsə, yəni kalsi, maqni, kali çoxdursa, bu da orqanizmi qələbiləşdirməyə gətirib çıxaracaq. Qəbul etdiyimiz qidaların əksəriyyəti bədənin turşulaşmasına, yəni qanda pH-in aşağı enməsinə səbəb olur. Əsasən də fast food yeməkləri, kofe, çay, şəkər, müxtəlif dərmanlar, spirtli içkilər, əsasən də energetik içkilər. Bədəndə pH enərsə, orqanizm balansı düzəltmək üçün rezerv sistemindən kömək istəyəcək. Bu da bizim ağciyər və böyrəklərimizdir. Ən böyük zərbə isə sümüklərimizə dəyəcək. pH-i qaydaya salmaq üçün orqanizm sümüklərdəki kalsiumu mənimsəməyə başlayacaq ki, bu da sümük yumşalmasına osteoporoza gətirib çıxaracaq. Başlayacaq psixosomatik problemlər, məsələn, yüksək qıcıqlanma, narahatlıq hissi, qorxu, stres, yuxusuzluq, əzələ qıc olması, çətinləşmiş nəfəs alma isə ağciyərlərin alveolları tərəfindən oksigenin qəbul etməsini çətinləşdirəcək, nəticədə bütün orqanizm enerji və qidalı maddələrini itirəcək. Tez-tez dərman qəbulu da pH balansına çox böyük zərbə vurur. Bu da sizin vəziyyətinizi getdikcə pisləşdirə bilər. Yaxşı, bəs yaşadığımız mühitin özü qeyri-sağlam olduğu halda bədənimizə necə kömək edə bilərik? Qanda pH-i normaya salan pH damladan istifadə etmək lazımdır. Onurğa problemləri ilə müalicəyə gələn pasiyentlərimin hamısına mənim öz müalicəmlə yanaşı pH damladan istifadə etmək məsləhət görürəm, hətta vacibliyini bildirirəm. Çünki bayaq da söylədiyim kimi, qanda pH-in enməsi və yaxud qanın turşulaşması sümüklərin ovulmasına, yeyilməsinə gətirib çatdırır ki, mən buradan qurumuş qığırdağı bərpa etmək istəyərkən, o yandan sizin qəbul etdiyiniz qidalar və yaxud gündəlik yaşayış tərziniz həmin bu pH-i yenə turşuluğa doğru çevirəcək ki, bu da sümüklərin ovulmasına gətirib çıxaracaq, müalicə gecikəcək. Bir var ki, siz nəticəni bir neçə ayın içində alasınız, bir də var illərlə siz nəticə gözləyəsiniz. pH damla əldə etmək istəyənlər WhatsApp-a yazın, sifariş edin.